Uzağı görməyən uzaq görən qadın. Vanga kimdir? Dünya şöhrətli Vanga kimdir? Onun bu qədər məşhur olmasına səbəb nədir? Gələcək barəsində dediyi məlumatların neçəsi doğru olub? Əsl adı Vangeliya Pandeva olan Vanga 31 yanvar 1911-ci ildə indiki Makedoniya ərazisində dünyaya gəlmişdi. 7 aylıq doğulmuş gözəl xəbərlər gətirəcəyinə inanıldığı üçün adını xoş xəbər gətirən mənasına gələn Vangelina seçmişdilər. Burada biraz yanlış var deyəsən, Vanganın proqnozlarının çoxu dünyada olacaq pis hadisələr haqqında idi. Onun ailəsinin çox qəribə hekayəsi var. Atasının bir müddət 7 qala həbsxanasında olduğu, anasının isə Vanga 3 yaşındaykən vəfat etdiyi deyilir. Vanga 13 yaşında yağış seli zamanı torpağın altında qalması nəticəsində görmə qabiliyyətini itirmişdi. Bu hadisə onun həyatının dönüş nöqtəsi hesab olunur. Belə ki, görmə qabiliyyətini itirdikdən sonra gələcək haqqında proqnozlar verməyə başlamışdı. 1925-ci ildə Zemunda Körlər Məktəbinə qəbul olmuş, ögey anasının ölümündən sonra atasının yanına geri dönmüşdü. İlk proqnozu atasının itən qoyununun harada olduğunu müəyyən etməsi ilə bağlıdır. Heç vaxt görmədiyi kənddə, heç tanımadığı bir adamda olduğunu demişdi və bu həqiqət idi. Bundan sonra öncə görmələri onu məşhur etdi və adını tarixə yazdırdı. Maraqlı olan o idi ki, Vangaya dövlət tərəfindən dəstək verilirdi, hətta dövlət üçün çalışırdı. Proqnozların əksəriyyəti doğru çıxanda o zamanlar parapsixoloji araşdırmalar məqsədi ilə yaranan Sofia Parapsizm və Təlqin Elm Kolleksiyasında ona rəsmi tapşırıq verilmişdi. Burada Vangaya özəl bir məkan təsis edilmiş və bunun sayəsində onunla görüşmək istəyənlər növbə alaraq qəbuluna düşə bilirdilər. Dövlət bu işinə görə ona maaş verildi. Vanganın gələcək haqqında dediyi proqnozların 80%-i baş vermişdi. Hitler onunla şəxsən görüşmüş, KGB daxil olmaqla bir çox gizli agentliklər də Vangadan məlumatlar əldə etmişdilər. Onun iki uşağı var idi, onlardan biri övladlıq idi. 1996-cı ildə döş xərçəngindən vəfat etdi. Vanga özündən sonra bu qabiliyyətin Fransada yaşayan bir qıza ötürəcəyini və onun doğulacağı tarixi məkanı bildirmişdi. Vanganın doğru olan proqnozlarından bəziləri. İki quş güllələrlə toquşacaq və göy üzü aydınlaşacaq. Açıqlaması 11 sentyabr hadisələrindən başqa nə ola bilərdi? Holy shit! Holy shit! Putinin qabiliyyəti dünyada hər şeyə təsir edəcək. Amerikanın 44-cü prezidenti qaradərli olacaq. Ondan sonraki prezident ölkədə və dünyada iqtisadi böhran yaradacaq. Dünyaya sülh yox, böyük fəlakətlər gətirəcək. Müsəlman ölkələri kimyəvi silah istifadə edəcək. 2014-cü ildə insanların yarısı xərçənglə mübarizə aparacaq. Onun gələcəklə bağlı öncə görmələri. 2043-cü il, dünyada İslam ölkəsi hökmranlıq edəcək. 2046-cı il, xəstə olan hər orqanın əvəzinə yenisi yaradılacaq. 2073-cü il, kommunizm dünyaya hakim olacaq. 2097-ci il, yaşlanmanın müalicəsi tapılacaq. 2167-ci il, yeni bir din yaranacaq. 2304-cü il, ayın bütün sirləri aşkarlanacaq. 3797-ci il, yer kürəsinin sonu, insanlar başqa planetə köçərək yeni bir həyat başlayacaq. Vanganın gələcək haqqında olan bəzi proqnozlarını görmə şansımız olmasa da, tarixdə bu qədər hadisəni doğru bilən insanın olması heyrətləndiricidir.